Bəzi kütləvi informasiya vasitələri və sosial media səhifələrində jurnalistlərin şəhid ailələrindən şəhid haqqında material hazırlamaq məqsədi ilə müxtəlif məbləğlərdə pul vəsaiti tələb etmələri barədə məlumatlar yayılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, həmin xüsusatlar üzrə Baş prokurorluğun cinayət tətbiqindən kənar icraatlar idarəsində araşdırma aparılıb. Belə ki, araşdırmalarla Azər Kazımovun Rübaba Vəliyeva ilə birlikdə 2021-ci il iyunun 23-25-də özlərini televiziya əməkdaşları kimi təqdim edərək Qəbələ şəhəri və kəndlərində yaşayan şəhid ailələri barədə çəkilişlər çəkib, efirdə yayımlamaq adı ilə şəhid analarından cəmi 240 manat məbləğində pulu aldatma yolu ilə ələ keçirib, televiziya yayımlarını həyata keçirməkləri müəyyən edilib. Azər Kazımovun və Rübaba Vəliyevanın barəsində İnzibati Xətalar Məcəlləsinin 227-ci xırda talama maddəsi ilə inzibati xəta haqqında iş üzrə icraat başlanılaraq aidiyyəti üzrə məhkəməyə göndərilmiş və hər iki şəxs barəsində müvafiq olaraq 2 və 1 ay olmaqla inzibati həbs növündə inzibati tənbih seçilib. Azərbaycan Respublikasının Baş Prokurorluğu bu kimi həssas hallardan sui-istifadə edərək qanun pozuntularına yol vermiş şəxslərin məsuliyyətə cəlb olunacaqları ilə bağlı xəbərdarlıq edib.